Salamlar. Demek bu videonun ben sizlere internetten aylık olarak necə gəlir elde edə bilərsiniz onu göstereceğim. Videomda aydın şekilde çıxarış olsun, saytla bağlı qeydiyyat, her bir şey göstereceğim sizlere. Ve siz de videonun sonunda benimle gəlir elde edə biləcəksiniz. Video sona kadar izlemeyi, beğenmeyi ve kanala abone olmayı unutmayaq. Ve kanalımızda da əlavə bir çox pul kazanmayla bağlı video var. Ve YouTube kursuna bağlı da videolarımız devam edir. Onları izlemeyi unutmayaq. Biz videomuza keçək. Salamlar, demek bu videonun ben sizlere aylık necə pul kazana bilirsiniz. Yani sadece internetinizi paylaşarak deyim de. Bununla bağlı bir çox video var. Ama deyim, bir çox şeyde paylaşmıyorlar. Mən dedim bu videomu paylaşım ve sizlere de bu şekilde göstereyim. Məsəlçün burada görə bilirsiniz aylık 27 dolar yazır. Məsəlçün ben bunu artırsam maksimum ne kadardır? Buradakını artırsam maksimum bir aylık 82 dolara kadar gördüğünüz kimi kalkır. Yani bu ne demekti? Bunu ben burada size aydın bir şekilde paylaşım. Eğer internetiniz yaxşıdırsa, yani güvenirsinizsə internetinize, burada günlük internet paylaşımı var. Yani size sorursa ki sen gündelik yani ki bir gün ərzində ne kadar internetini benimle paylaşabilirsin? 2 GB mı yoksa 5 mi yoksa 8 mi? Yani her hansı da aylık olarak ayrı pul verir. Yani siz sadece programı açıq saxlayırsınız, hem telefonda hem kompüterde istifadə olunabilecek bir programdır bu ve saytdır. Ve deyim de bu vasitəsi sadece internetinizi paylaşarak, yani telefonu ya da kompüteri açıq saxlayarak siz buradan pul kazanabilirsiniz. Yani ve deyim de burada 3 önerilir de nədir? Yani 3 ayrı telefondan veya da deyim de 3 ayrı IP adresi, yani 3 ayrı Wi-Fi deməkdir. Yani Wi-Fi adresi deməkdir. Yani üçünlə bir yerdə istifadə eləsəniz, yəni 3 ayrı telefon, kompüter və ya başqa bir telefonu istifadə eləsəniz, məsələn 76 dollar verir. Yani yalnız bu kompüterdə yox, məsələn bir dənə kompüter və ya əlavə 2 dənə telefon, və ya əlavə 2 verimli kompüter, fərq yoxdur. Yani 3 cihaz olmalıdır burada. Yani IP adresi ayrı olmalıdır ama səhvən ölsə. Yani dostlarınıza da BBM çağıra bilərsiniz, çünki bu saytda, yani programda, telefonda var. Dostlarınızı çağırarak da referansdan da bir yerdə qazanmaq mümkündür. Yani dostlarınızı dəvət edə bilərsiniz və qayda olanda da 5 dollar bonusla başlayırsınız. Yani bu da çox gözəldir. Əgər sizin BDM-də bir IP adresiniz varsa, siz məsələn BDM-də 24 saat mən telefonum və ya əlavə bir telefonum var və ya da əlavə bir kompüterim var, onu açıb qoya bilərəm deyirsinizsə, siz onda məsələn buradan bir IP adresini seçə bilərsiniz. 2 GB gündəlik internetinizi paylaşa bilərsiniz və günlük limitdə 24 saat eləyərək ayda sadəcə 40 dollar gəlsin tək IP adresindən qazana bilərsiniz. Amma dost tanışınıza dəvət eləyərək, onları referansla çağıraraq onu göstərəcəm. Daha çox qazanma mümkündür. Məsələn, telefonda istifadə edənlər bunu saytdan telefon uyğunlaşması yükləyə bilər. Beləmdə linki verəcəm. Kompüterdən istifadə edənlər isə kompüterdən gəlir bu sayta, buradan Honeygain-i buradan indirir, yəni indirə basır. Buradan yükləndən sonra giririk Honeygain-a. Sizinlə bərabər həm deyim də install verək, yəni yükləyək. Həm də baxın necə olur. Hər bir şeyi aydın şəkildə göstərim. Buradan next deyirik. Yəni, telefonda da eyni şəkildə bu şəkildə yükləmirsiniz amma yəni telefonda da var. Buradan qurulu olduğu yeri seçirsiniz. Fərqi yoxdur bunun. Next deyək və install deyək. Buradan evet deyək, yüklənsin bu. Və deyim də bu hissədən də bir dəqiqə bunu da göstərim. Bir dəqiqə bu yükləndi. Demək buradan bunları məsəl üçün oxuya bilərsiniz. Əkib deyək. Bunu da buradan giriş eləməliyəm. Yəni buradan girişimi eləyim. Bir dəqiqə buradan kopya eləyə bilərik. Bunu buradan kopyalayayım. Əgər sizin BDM hesabınız yoxdursa, mənim məsəl üçün əvvəldən hesabım var. Buradan Google-dan giriş edə bilərsiniz və yaxud da yeni bir hesab oluşdura bilərsiniz buradan. Fərq yoxdur. Mən deyirəm hesabımı girim. Ya, giriş edəndən sonra buradan login in deyək. Açılmasını gözləyək. Program açılsın. Buradan türk dilinə qoymaq olur. Belə olur əslində. Türkçə dinə çevir desən, yəni ki türkçə olur bu şəkildədir. Buradan gələk deməli. Gördüyünüz kimi bura düşdü. Yəni ki ana səhifəyə gələrəm. Burada da fərqi yoxdur telefon istifadəçilərində.
telefonun yuxarı hissəsini, yəni ki, bildirişlər olan yer aşağı eləyəndə gəlir. Kompüterdə isə bu hissədə gəlir. Sadəcə açıq qalaraq bu BDM-də bizə pul qazandırır bu şəkildə. Go to dashboard desəm, məni göndərir həmin BDM-də saytın olduğu yerə. Buradan yenə gmailimə giriş eləməyimi istəyir. Mən giriş eləyim. Tekrardan giriş eləyək. Bunları qəbul edək. Qəbul et vaat. Qayd et vaat. Və gördüyünüz kimi gəldi mənim həmin BDM-də loginim bu hissədə. Görürsünüz burada ardılar hər internetinizi paylaşdıqca burada gördüyünüz kimi bu şəkildə hərəkət eləyir. Və burada payout bölməsi var. Bu nədir? Yəni pul çəkmək üçün olan bölmədir. Bu 100% olandan sonra, yəni bir ay ərzində bunu çəkirsiniz. Yəni ki, internetin sürətinə görə məndə məsəl üçün 20 dollar olanda çəkə bilirəm bunu. Yəni 20 dollar olduğu zaman bu payout bölməsinə basırıq. Və Trustwallet-ə istifadə edənlər varsa və ya MetaMask çəkmək olur. Bunu göstərim. Dediyim də buradan MetaMask hesabı telefonundan da uyğunlamasını yüklə bilərsiniz və ya da Trustwallet-ə də göstərim. Hər ikisini sizə göstərmişsiniz tərəf. Kesin üçün də aydın olsun. Yəni ki, bu şəkildə açıq qoymalısınız gündəlik BDM-də internetinizin sürətinə görə seçə bilərsiniz. Yəni Trustwallet-ə yüklə bilərsiniz telefona və ya da BDM-də MetaMask-ı ora köçürə bilərsiniz pulunuzu. Oradan da ondan şəkilə satma olur və yaxud da başqa bir coin-ə çevirərək sata bilərsiniz və yaxud da çıxarış edə bilərsiniz Binance-dan coin-dən. Artıq BDM-də o sizin işinizdir. Necə istəsəniz o şəkildə edə bilərsiniz. Sadəcə bu şəkildə açıq qalmalıdır. Yəni heç bir şey eləməyinizə ehtiyac yoxdur. Yəni özü sizin üçün BDM-də pul qazanır. Yəni bir ay ərzində verir həmin bu şeylərdə. Buradan statistikaya baxmaq olur. Telefonda daha yaxşı işləsində. Amma ki BDM-də bu işlərin də referal bölməsindən referalınızı dostlarınızı göndərərək 10% gəlir əldə edə bilərsiniz. Hər dəvət verdiyiniz dostunuza görə. Yəni bunu da buradan deyək. Download app də yəni ki telefona uyğun deyir. Telefona da yükləyə bilərsiniz. Onun fərqi yoxdur. Yəni ki kiminizcə harada istifadə eləmək istəyirsə telefon və yaxud da kompüter onun fərqi yoxdur. Uyğulamasında da BDM-də bu hissədə işləyir. Yəni ki buradan BDM-də həm bağlaya bilərsiniz, həm aça bilərsiniz. Yəni, istədiyiniz kimi istifadə eləmək mümkündür. Yəni Google-dan fərqi yoxdur, başqa bir uyğulamadan gördüyünüz kimi. Bu şəkildə açıq saxlayaraq sadəcə dostlarınızı dəvət edərək BDM-də daha çox qazanmaq olur. Buna deyir, arkadaşlarınızı da dəvət edərək deyir, 500 Honeygain kredisi qazan. Və dəvət edən zamanda 500 BDM-də Honeygain BDM-də verirsə bu şəkildə qazanmağa başlayırsınız. Yəni, bu tez artmır, yəni bir gün ərzində 24 saat seçilsinizsə, məsəl üçün mənim seçdiyim kimi bu gez-gez artır. Yəni məndə artmadı və yaxud da başqa bir şey oldu söhbəti deyil. Yəni onu da buradan sizə çatdırım. Sonra mən sizə nəyə göstərə bilərəm, buna baxıram. Yəni, gördüyünüz kimi cüzdanı bağlamaq üçün buradan BDM cüzdanı bağlaya bilərsiniz. MetaMask-a ya da cüzdanı bağlaya basaraq. Wallet hesabınıza. Yəni Trustwallet hesabınıza da bağlaya bilərsiniz, fərqi yoxdur. Kimizə istəyirsə bu şəkildə eləyə bilər və istifadə eləyə bilər bu şəkildə. Məncə başqa bir sizlərə demək üçün şey qalmadı. Mən yenə baxıram görüm demədiyim və yaxud çatdırmadığım nəsə varsa onu da sizlərə deyim. Yəni bu saytdan yenə deyirəm eyni şəkildə həm telefona həm də kompüter vasitəsilə istifadə ola bilər. Bunu da seçməyi unutmayın. Günlük təhsilimə görə görürsünüz, pul azalıb artır, yəni onu da seçə bilərsiniz. Nə qədər istədiyinizi, məsəl üçün, nə qədər istifadə edə bilərsinizsə, o qədər seçə bilərsiniz. Sadəcə internetinizi paylaşaraq pul qazandıran bir sayt və proqramdır bu və bir çox insanı istifadə edir. İnternetinizin sürətinə görə yəni istifadə edin və qazanın. Ümid edirəm, aydın şəkildə hər şeyi başa sala bildim. Və BDM-də başqa bir sual qalmadı. Əgər sual olarsa Telegramdan və yaxud da
Instagram'dan yaza bilərsiniz, fərqi yoxdur. Videonun şərhlərində yaza bilərsiniz. Növbəti videolarda növbəti pul qazanma videonu görüşmək üzrə. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayaq. Bədiyimdə növbəti videolardan, növbəti yeniliklərdən xəbərdar olmaq üçün də bildirişləri açmağı da unutmayaq. Sağ olun, sağ olun. Okay, okay, maybe you could be the change I need today. I promise that I've never felt this way. I really hope that you will choose to stay through all the pain. I know you told your friend you're not okay. And tell me what's wrong and why you